Müharibə başlayanda Ukrayna tərəfi qeyd eləmişdi ki, bəli, biz döyüşə hazırıq, Ukrayna çəkinməyəcək, qorxmayacaq və s. Lakin bu müharibədir və situasiyada hər kəs artıq aydındır. Biz deyə bilərikmi ki, müharibənin dayanması üçün məhz Zelenski geri addım atmalıdır? Ən azı biz kütləvi informasiya vasitələrindən məlumatları toplayırıq və aldığımız məlumata görə Zelenskinin Putinə bir neçə dəfə telefon zəngləri oldu, bomba Putinlə onun danışıqları baş tutmayıb. Və indiki vəziyyətdə Rusiya prezidentinin mövqeyi bir daha qeyd edirəm. Ondan ibarətdir ki, Ukrayna bloklardan kənar bir dövlət olmalıdır. Ukrayna neytral dövlət olmalıdır. Neytrallıq isə təbii ki, Zelenskinin istifasına qədər Rusiyanın tələblərindən keçir. Və rəsmi Moskvanın mövqeyi də belə edir ki, bir, NATO şərqə genişlənməməlidir. İki, bu kontekstdə Ukrayna NATO üzvü olmamalıdır. Üç, Ukraynada NATO-nun, Birləşmiş Ştatların dağdızı silahları, strateji hücum silahları yerləşdirilməməlidir. Və dörd, NATO özünün 97-ci il sərhədlərinə qayıtmalıdır. Nə zaman ki, Polşa, Çexiya və Macaristan NATO-ya qəbulu ilə bağlı qərar qəbul edilmişdir. Amma bütün bu yanaşmalar, tələblər Moskvanın mövqeyinə görə cavabsız qaldı. Bu fundamental məsələlərdə Moskva və Brüssel arasında, Moskva və Vaşinqton arasında heç bir razılaşma əldə edilmədi və Putin mövqeyinə görə bu gün onlar NATO-ya Ukraynanı qəbul etmirlərsə və sabah birinci gün nə olacaq? Bu suala cavab yoxdur və rəsmi Moskva bütün bu mülahisələrdən çıxış eləyərək və təhlükəsizlik məsələlərindən çıxış eləyərək müharibəyə başladığını elan edib. Müharibənin sonu nə vaxt olacaq? Bu sual indi daha çox insanlar düşündürür. Mənə elə gəlir ki, sonunun nə vaxt olacağını çıxışımın əvvəlində söylədim. Rəsmi Kremlin bu məsələ ilə mövqeyi belədir. Ukrayna demilitarizasiya olmalıdır, Ukrayna denazifikasiya olmalıdır. Bu isə öz-özlüyündə Ukraynadakı indiki siyasi hakimiyyətin devrilməsinə qədər planları özündə etibar edə bilən bir yanaşmadır. Bu mövqe Moskvanın yanaşmasıdır. Buna görə də hadisələr ən mürəkkəb ssenari üzrə inkişaf edir və yeganə yol burada kompromisdir və danışıqlardan keçir. Qərb və Rusiya arasında çox ciddi qarşılıqlı kompromisə əsaslanan danışıqlar olmalıdır. Hələ ki biz bunun şahidi olmuruq. Ancaq Emmanuel Macron'un, Fransa prezidentinin Putin'le telefon danışıq olub və ondan hərbi əməliyyatların dayandırılmasını xahiş edib. Amma indiki vəziyyətdə hesab edirəm ki, bu xahişlər keçmir və Rusiya Ukraynanı neytral dövlətə çevirməyi artıq bütün dünyaya bəyan edir ki, məhz belə bir dövlət olacaq.